Bakıda Türkbay Azərbaycan Respublikasının Milli Məclisi və Azərbaycanda Atatürk Mərkəzinin birgə təşkilatçılığı ilə Türk dünyasının dünəni, bu günü və gələcəyi mövzusunda simpozium baş tutub. Hibrid formatda keçirilmiş simpozium Türk dilli dövlətlərin müstəqilliklərinin 30-cu il dönümü, 2-ci Qarabağ müharibəsində Azərbaycanın böyük səfəri və Türkiyə Böyük Millət Məclisinin 100-cü il dönümünə həsr edilib. Tədbirdə 30 ölkələrdən parlamentarlar, Türk aməkdaşlıq təşkilatlarının rəhbərləri, səfirlər və 30 ölkələrin aparıcı universitetlərinin nümayəndələri iştirak edib. Türkbanın fəaliyyətdə olan sədri və Azərbaycan Respublikasının Milli Məclisinin sədri Sahibə Qafarova və Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop simpoziuma video müraciət ünvanlayıb. Atatürk mərkəzinin müdiri Milli Məclisin üzvü Nizami Cəfərov, Türkbanın baş katibi Altınbek Mama Yusupov, Türksoyun baş katibi Dusenkaseynov, Beynəxalq Türk Akademiyasının prezidenti Darxan Qədrali, Türk mədəniyyət və irsi fondunun prezidenti Gunay Əfəndiyeva, Türkbanın hüquq məsələləri və beynəxalq əlaqələr komissiyasının sədri, Türkiyə Böyük Millət Məclisinin üzvü İsmet Tuçma açılış mərasimində çıxış ediblər. Açılış mərasimindən sonra baş tutan panel sessiyalarda iştirakçılar türk dilli ölkələrdə son 30 ildə əldə edilmiş nailiyyətlər və inkişaf, bu kontekstdə parlamentlərin rolu, 2-ci Qarabağ müharibəsində Azərbaycanın böyük səfəri, türk dünyası üçün önəmi, o cümlədən türk əməkdaşlıq təşkilatları çərçivəsində gələcək əməkdaşlıq perspektivlərinə dair fikir mübadiləsi aparılıb.